Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Əziz, qiymətli qardaşlar, aləmlərin Rəbbi olan Allaha sonsuz həmd sənalar olsun. Onun sonuncu peyğəmbəri Muhammed sallallahu aleyhi və səlləmə, onun ailəsinə, səhabələrinə, əhli beytinə və qiyamət gününə dək onlara gözəl şəkildə tabi olanlara Allahın salavatı, salamı, xeyir duası və bərəkəti olsun. Allah Taalaya həmd olsun, qiymətli qardaşlar, əmin-amanlıq içərisində, rahatlıq, firavanlıq, bol ruzu içərisində Ramazan ayımızın 22-ci iftarını elədik. Həqiqətən də bu, əzəmətli bir neymətdir. Ramazan ayına yetişmək, bu ayda ibadətlər eləmək, bu ayı Allahın sevdiyi, razı qaldığı əməllər ilə yaşamaq, Allah Subhanahu və Teala'nın bizə bəxş etmiş olduğu ən böyük, ən əzəmətli neymətlərindən biridir. Ramazan ayı, Allah Subhanahu və Teala yanında ən hörmətli ay, Ramazan ayı, Quran-ı Kərimin və digər səmavi kitabların nazil olduğu ay, oruc, Allah yanında ən hörmətli ibadətlərdən biri. Allah Teala orucun mükafatını xüsusi olaraq verir. Orucu xüsusi olaraq mükafatlandırır. Ona görə də bizlər hər halımızda, istər gündüzlərimizdə, istər gecələrimizdə Allaha həmd sənalar etməliyik ki, Ya Rabbi, sən bizi Ramazan ayına yetişdirdin. Bizə oruç tutmağa, iftarlar etməyə, qardaşlar ilə bir yerə toplaşmağa bizləri müvəffəq elədin. Dəyərli qardaşlarım, Ramazan ayı xüsusiyyətləri çoxdur. Allah Taalaya həmd olsun ki, ilm əhli, alimlər çox gözəl şəkildə bunu izah edirlər, açıqlayırlar. Ramazanın rəhmət ayı olması, Ramazanın bağışlanma ayı olması, Ramazanın cənnətin qapılarının açıldığı, cəhənnəmin qapılarının bağlandığı ay olması. Çoxdur həqiqətən də bu ayın fəzilətləri, xüsusiyyətləri. Bu ayda Ramazanın bizə öyrətmiş olduğu ən gözəl faydalardan biri də cəmaat olmaqdır. Cəmaat olmaq, mehriban olmaq, qardaş olmaq, Allah üçün toplanmaq. Allah Subhanahu və Teala qardaşlığı bizim üzərimizə fərz və vacib etmişdir. Buyurur ki, innəməl müminunə ixvatun. Həqiqətən də möminlər qardaşdırlar. Alimlər deyirlər ki, bu ayədə Allah Teala əmr etmiş ki, möminlərə qardaş olun. Heç də onlara deməmiş ki, qardaş olmağınız yaxşı əməldir, müstəhəbdir, qardaş olsanız sizə savab yazılar, olmasanız sizə günah yazılmaz. Xeyr, deyib ki, qardaş olmaq fərz və vacibdir. Möminlərin digər möminlər qarşısındakı mövqeyi, rəftarı qardaşlıq səviyyəsində olmalıdır. Qardaşlıqdan qırağa çıxmamalıdır. Bu ay bizə öyrədir cəmaat olmağı, qardaş olmağı. Baxın, bərabər iftarlar edirik. Görürsən ki, bir şəhərdən o biri şəhərə qardaşlar iftar eləməyə gedirlər, qonaqlar dəvət edirlər, süfrələr açırlar. O biri aylarda bu qədər olmur. O biri aylarda görürsən ki, qardaşlar bir-birin ayda bir dəfə, iki ayda bir dəfə ziyarət edir. Amma Ramazan ayında hər gün çalışırıq ki, bir araya gələk, bərabər iftarlar eləyək, cəmaat olaq, xoş xatirələrimizi, xoş əhval ruhiyyəmizi bir-birimizlə bölüşək, elmimizi artıraq, qabaqlı, qarşılıqlı bir-birimizdən faydalanaq. Bu da Ramazanın, dəyərli qardaşların, bərəkətidir. Ramazanın bizə olan dərsidir. Cəmaat olmaq, mehriban olmaq. Bizim də üzərimizə vacibdir ki, Ramazandan çıxdıqdan sonra bu qardaşlığı qoruyaq, bu mehribansılığı saxlayaq. Həmişə bax belə bir-birimizi yad eləyək, bir-birimiz üçün dua eləyək. Necə ki, bugün burada bir-birimizə nəsihət eləyirik. Dinimiz nəsihətdir, xatırlatmadır, qardaş olmadır, dua etmədir. Ramazandan sonra da bu ab-ı havanı qoruyaq. Alimlər deyirlər ki, əksər insanlar soruşurlar, mən necə bilə bilərəm ki, mənim əməlim, mənim ibadətlərim qəbul olub? Məsələn, Ramazan orucum. Ramazanda verdiyim iftarlar, Ramazanda oxuduğum Quranlar, zəkatlar, sədəqələr, namazlar, qardaşlığım. Necə bilə bilərəm ki, o məndən qəbul olub ya olunmuyor? Alimlər deyirlər ki, bax Ramazandan sonraki halına. Əgər Ramazandan sonra da Quran oxumağa davam edirsənsə,
Demek Allah Teala senin Ramazan'da okuduğun Kur'anları senden kabul edip. Eğer Ramazan'dan sonra yine de sedeqe, zekat verirsense, demek Allah Teala senin sedeqeni, zekatını kabul edip. Eğer Ramazan'dan sonra da yine de oruçlara, namazlara, gece namazlarına devam edirsense, demek Allah Teala sen Ramazan'daki oruçları, namazları kabul edip. Eğer Ramazan'dan sonra da yine kardeşliğe, mehribansılığa değer verip, koruyup, saklayırsansa, demek Allah Subhanahu ve Teala senin Ramazan'da etmiş olduğun kardeşliği, mehribansılığı senden kabul edip. Ona göre ki, bir emelin kabul olunması o emelden sonra bilinir. O emeli yerine getirip, kurtardıqdan sonra bilinir. Qiymətli qardaşlar, ona görə də bu abu havanı qorumalıyıq. Bu abu havanı saxlamalıyıq. Qardaşlığı qoruyan səbəblər çoxdur. Əlbəttə ki, Quranda, sünnədə, salih sələflərin həyatında görürsən ki, qardaşlığı qoruyan, saxlayan səbəblər çoxdur. Bu səbəblərdən ən birincisi dua eləməkdir. Qardaşın üçün dua eləmək. Qardaşın üçün Allahdan bağışlanma istəmək. Onun için uca Allah'tan xeyirler istemek, onun lütfünden, fəzilətindən kardeşin için istemek. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, kim kardeşi için dua eliyerse, meleğler de onun için dua eliyer. Allahu Ekber. Kim kardeşi için dua eliyerse, meleğler de onun için dua eliyer. Demir ha bir melek, demir iki melek deyir, meleğler. Allah bilir sayına kadar. Meleğler de onun için dua eliyer. Əz qardaşlarım. Və dua elə bir ibadətdir ki, həm qardaşla qardaşın arası mehriban eləyir, möhkəm eləyir, həm də səmadakı qardaşlarımızla yerdəki qardaşların arası möhkəm eləyir, mehriban eləyir. Duanın harasına baxırsansa bax, əvvəlinə, ortasına, axırına ancaq insanları birləşdirir. Tək olan Allahdan istəmək, tək olan Allaha dua etmək, tövhid insanları birləşdirir. İnsanları bir-biriyle mehriban edir. Sema ehliyle yer ehlin kardeş edir. Allah Subhanahu ve Teala buyurur ki, semadaki müminler, اَلَّذ۪ينَ يَحْمِلُونَ الْعَرْشَ وَمَنْ حَوْلَهُ Erşi taşıyan ve erşin etrafındakiler, يُسَبِّحُونَ بِحَمْدِ رَبِّهِمْ وَيُؤْمِنُونَ بِهِ Allah'ı zikredirler. Ona hem senalar edirler, Allah'a iman getirirler. وَيَسْتَغْفِرُونَ لِلَّذ۪ينَ آمَنُوا Ve iman getirenler için Allah'tan bağışlanma isteyirler. İman getirenler, ister semada iman getirenler, isterse de yer üzerinde iman getirenler için Allah'tan bağışlanma isteyirler ki, Allah'ım iman getirenleri bağışla, müminleri affet, onları cehennem azabından xilas eyle, onları cennete koy. Bizim kalbimizde onlara karşı kine, çudurete yol verme. O kin, o çuduret, o küslülücü sevgi, məhəbbət, qardaşlıqla əvəz elə. Qəlbimizdə bir-birimizə sevgi olsun, məhəbbət olsun. Əhli sünnə vəl cəmaatın ən üstün xüsusiyyətlərindən biri budur. Həm özündən əvvəlki qardaşları üçün, həm də hazırki qardaşları üçün Allaha dua edeyim, Allahdan bağışlanma istəmək və dua etmək ki, Allahım, qəlbimdə iman gətirənlərə qarşı, qardaşlara qarşı sevgini, məhəbbəti artır, Varsa kini çudurəti uzaqlaşdır. Baxın, Haşr surəsində Allah Subhanahu ve Teala Haşr surəsinin 8-ci ayəsində mühacirlərin fəzilətindən danışır. Məkkəni qoyub Mədinəyə Allah üçün hicrət edənlərdən danışır. Onlar malın, mülkün, vətənlərin, ellərin, obaların ona görə Məkkədə qoyub Mədinəyə gəlmişdirər ki, Allaha xatir. Allahın rızasını qazanmaq. İbadətləri rahatça yerinə yetirə bilmək. Rahatça əqidəni, minhəci ibadətləri yaşamaq. Ən fəzilətli insanlar bunlardır. Sonra gəlir Həşr surəsi 9-cu sinifdəki insanlar. Ənsarlar. Yəni Mədinə cəmaatı. İman gətirənlərə qarşı, o Məkkədən gələn qardaşlarına qarşı evlərin, surfaların, qapıların, şəhərlərin, məmləkətlərin açan adamlar. Ki, gəlin burada yaşayın. Gəlin bizim diyarımıza məskən salın. Bizlə bir yerdə yeyin, bizlə bir yerdə içsin. Malımızı, mülkümüzü bərabər sərf eləyək, haclayaq. Sonra gəlir Haşr surəsi 10-cu ayədəki 3-cü sinif. Bu elə bir sinifdir ki, xilas olmuş cəmaatdır. Allah Subhanahu ve Teala onları adlandırıb Əl-Firqatun Naciyə. Xilas olmuş tayfa. Bu 3-cü sinifdən qeyri bütün siniflər həlak olur.
zelalettedir. Kimdir o üçüncü sınıf? وَالَّذ۪ينَ جَاءُ مِنْ بَعْدِهِمْ Muhacir ve ensardan sonra gelenler يَقُولُونَ Allah'a dua edip diyelim. رَبَّنَا اغْفِرْ لَنَا وَلِإِخْوَانِنَا الَّذ۪ينَ سَبَقُونَ بِالْاِيمَانِ Allah'ım bizi ve bizden evvel iman getirmiş kardeşlerimizi bağışla. Affile. وَلَا تَجْعَلْ ف۪ي قُلُوبِنَا غِلًّا لِلَّذ۪ينَ آمَنُوا Kalbimizde iman getirenlere karşı, müminlere karşı çine çudurete yol verme. Hakikaten de bu emel sahibi insan hakiki ehl-i sünnet vel cemaadır. Kardeşi için Allah'tan bağışlanma isteyen, kardeşine karşı kalbinde sevgi, mehabbet olan. Bəli, aziz kardeşlerim, bu cüzdü iştihat tələb eləyən bir emeldir. Bunun için çalışmalısın. Necə ki Peygamber sallallahu aleyhi ve sellem deyir ki, insan elime öğrenmeyle nail olur. Elm tələb eləməklə elmə çatır. Yumşaqlığa, həlimliyə, həlimliyin, yumşaqlığın üzərində işləməklə nail olur. Eləcə də bağışlamağa, əff eləməyə, çoxlu-çoxlu bağışlamaqla, əff eləməklə axırda nail olur. Çalışmaq lazımdır. Bax, bunun üzərində, bunun üçün ömrümüzü, günümüzü sərf eləməliyik. Dəyərli qardaşlarım, Peygamber sallallahu aleyhi ve sellem deyir ki, kim müsəlman qardaşı, müsəlman bacısı, mümin qardaşı, mümin bacısı üçün Allah'tan bağışlanma istəyərsə, o müsəlman kişilər və qadınlar, mümin kişilər və qadınların sayıq edər, ona savab yazılar. Allahu Ekber. Yer üzərində bir 2 milyard müsəlman var mı? Var. Desən ki, Allahümme gfir lil mu'minine vel mu'minat vel muslimine vel muslimat. Allahım, mümin kişiləri və qadınları, müsəlman kişiləri və qadınları bağışla. Yer üzərində nə qədər mümin, müsəlman kişi və qadın varsa, onların sayı qədər, ədədi qədər sənə savab yazılır. Bir neçə saniyənin içərisində oturmuşsan evdə, ayaq üstə olanda, iş görəndə, maşın sürənə deyirsən ki, Allahümme gfir lil mu'minina vel mu'minat vel muslimina vel muslimat. Milyonlarla, milyardlarla savab kazanırsan. Bəzən biz deyirik ki, necə eləyək ki, çoxlu savaba nail olaq. Çoxlu milyardlarla, trilyardlarla savab kazanaq. Bak bu zikir. Bu zikri eləyirsən. Şeyh Abdurrazaq Əlbədir, Hafizahullah deyir ki, bu duanı edən zaman desən ki, Allahümme gfir lil mu'minina vel mu'minat vel muslimina vel muslimat. Əlavə edib desən ki, el ahya'u minhum vel amwat. Allahım müsəlman kişiləri və qadınları, mümin kişiləri və qadınları, onların həyatda olanlarını və dünyasını dəyişmişləri bağışla. Adəm əleyhissalamdan düz sənə qədər. Yer üzərində nə qədər müsəlman kişi və qadın, mümin kişi və qadın yaşayıbsa, onların sayı qədər, ədədi qədər sənə savab yazılır. Allahu Ekber. Adəm əleyhissalamda ta sənə qədər. Bu duanı elədiyin ana qədər. Nə qədər mümin, müsəlman, kişi və qadın yaşayıbsa, istər həyatda olanlar, istərsə dünyasını dəyişənlər, onların sayı qədər sənə savab yazılır. Və dəyərli qardaşlarım, bunu edən zaman da təksə bu savaba nail olursan, xeyr. Allah Subxanahu və Teala deyir ki, mən bağışlanma nəticəsində, istiğfar nəticəsində səndən razı qalam, sənin ruzuğu artıram, sənin işini asanlaşdırıram və sənə güc-qüvvət bəxş edirəm. Güc-qüvvət bəxş edirəm. Allahdan çoxlu bağışlanma istəmək, mümin qardaşları üçün Allah Subhanahu və Teala'dan bağışlanma istəmək sənə bu səbəbləri qazandırır, bu xeyirləri qazandırır, dəyərli qardaşlar. Beləliklə də biz mehribanlaşırıq, qardaş olmuq. Xüsusən də bu cəmaat ayı olan Ramazan ayında. Cəmaat olma ayı olan, bağışlanma ayı olan Ramazan ayında. Vallahi ki, bu aya daxil olmaq, bu ayda ibadət eləməkdən də daha üstün, daha əhəmiyyətli olanı bu aydan bağışlanmış halda çıxmaqdır. Həqiqi xoşbəxt adam odur. Ola bilər insan bu aya çatar, ibadət eləyir, ancaq bu aydan bağışlanmış halda çıxmaz. Peyğəmbər sallallahu aleyhi və sellem deyir ki, o adam bədbəxtdir. Burnu cəhənnəmdə üz üstə sürtülsün. Nə mənası var ki? Sənə orucdan aclıq, susuzluq qalıb. Əsas Ramazan yaşamaq bu aydan bağışlanmış halda çıxmaqdır, qiymətli qardaşlar. Ona görə də Ramazan günahların bağışlanma ayı olan bu ayda bax belə səbəbləri özümüzə götürək. Bağışlanmaq üçün səbəblər axtaraq.
Necə eləyək ki, Allah Teala bizə əff etsin, bizi bağışlasın. Allah Subhanahu ve Teala buyurur ki, sən bağışlanma yolun seç və cahillərə uyma. Əff elə və cahillərə uyma. Yəni, bəzi insanlar elə düşünürlər ki, əff eləmək, bağışlamaq zəiflikdir. Xeyr, tam əksinə. Əff eləmək, bağışlamaq, mehriban olmaq, qardaş olmaq ən yüksək, ən ali insanların işidir. Baxın, sizə məşhur bir hadisə danışım. Ayşə radiyallahu anhəyə münafiqlər Mədinədə böhtən atırlar. İfk hadisəsi. Bu hadisədən Peyğəmbər sallallahu aleyhi və səlləm çox təsirlənir. Çünki münafiqlərin bu fitnəni atmaqda əsas məqsədləri Allah Rasulü sallallahu aleyhi və səlləmə və müminlərə əziyyət vermək idi. Dəyərli qardaşlarım, Allah Rasulü sallallahu aleyhi və səlləmin zövcəsi Ayşə radiyallahu anha çox ağlayır, çox təsirlənir. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, otur, Allahın əmri nə olacaqsa gözləyək. Aradan xeylaq günlər keçir, danışan danışır o söhbətdə, sahabələrdən belə o fitnəyə uyanlar olur. Hava külək dəyir. Allah Teala Nur surəsinin 10 ayəsini nazil edir ki, Ayşə bu arada deyilənlər böhtandır, Ayşə təmizdir. Və dəyərli qardaşlarım, bu ayə nazil olduqdan sonra Ayşə radiyallahu anhənin atası Abu Bakr sevinir və o danışanlardan biri olan Mistah ibn-i Əfəfə, öz dayısı oğlu, həmmişə ona köməli gedirmiş, kasıbıymış, həmmişə ona malından verilmiş və danışanlardan biri də həmin bu Mistah ibn-i Əfəfə olub. Abu Bakrın 5 barmağının 5-i də bal, Mistah ibn-i Əfəfənin ağzındaymış. Həmmişə ona köməli gelirmiş. Ancaq bu fitnə vaxtı Abu Bakırın qızı haqqında o da danışır. Xeyri yoxdur. Yəni 5 barmağın 5-ində bal eləyib ona yedizdirirmiş, amma xeyri olmurmuş. Nə qədər hörmət göstərirsən, nə qədər sayırsan, yaxşılıq eləyirsən, genə xeyri yoxdur. Dilin sənə qarşı saxlaya bilmir. Abu Bakr and içir ki, mən daha bir də sənə köməklik eləməyəcəm. Allah Teala ayə nazil edir. Qoy sizin içərinizdən imkanlılar, fəzilət sahibləri Allah yolunda kasıblara, fağırlara, Allah yolunda hicrət eləmiş olan şəxslərə köməklik etməyəcəyinə dair and içməsinlər. Əff edib bağışlasınlar. İstəmirsiniz ki, Allah sizi əff edib bağışlasın. Görün, bu ayəyə fikir verin, dəyərli qardaşlar. Allah subhanət hala Mistah ibn-i Əfəfənin Abu Bakr'a qarşı fəzilətini sayır. Deyir, o kasıbdır, fağırdır, Allah yolunda Məkkəni qoyub, Mədinə hicrət eləyib. Bəli, bu əməlləri var. Amma bunun bu fəzilətlərdə var axı. Sən o yaxşılıqlarına bax. Və deyir, əff elə bağışla. İstəmirsən ki, Allah səni əff verib bağışlasın. Bu ayə Abu Bakr haqqında nazil olmuşdur. Deyir, vallahi, ey Rəbbimiz, mən istəyirəm ki, sən bizi bağışlayıb, bizə əff eləyəsən. Gəlir Mistahın yanına, deyir ki, həmmişə mən sənə köməklik eləyəcəm. Həmmişə mən sənə yaxşılıq eləyəcəm. Baxın, dəyərli qardaşlarım, görün, nəyi keçdi, nəyi əff verib, nəyi bağışladı. Peyğəmbər sallallahu aleyhi və səlləmin əmisini öldürən Həmzə, Həmzəni öldürən Vahşi, radiyallahu anhu. Allah Rasulü sallallahu aleyhi və səlləm o İslam'a gəlib, ibadətə başlayıb, tövbə eləyəndən sonra onun qəbul eləyir, onu bağışlayır, onu əff eləyir. Qiymətli qardaşlar, yəni bu da onu göstərir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm qardaşlığı qorumaq üçün çox əziyyət çəkərdi. Hətta kafirlər ilə cihaddan daha çox qardaşlığı qorumağa əziyyət çəkərdi. Çünki bilirdi ki, mənim bu bir araya gətirdiyim insanlar dünən bir-birinə vuruşub bir-birinə savaşırdılar. Aus bir yanına, Xəzrəc bir yanına bir-birinə vuruşub bir-birinə savaşırdılar. Heç kafirlərlə cihadda o qədər əziyyət çəkmirdi. Amma qardaşlığı qorumaq üçün çox çalışırdı. Çox istəyirdi ki, o qardaşlıq qorunsun, saxlanılsın. Bax, Allah həmd olsun. Biz bu qədər adam yığılmışıq bir yerə. Toplaşmışıq. Bu qardaşlığı qorumaq həmişə, təkcə Ramazanda yox. Ramazanın qutarır, amma bərəkət davam edir. Qardaşlıq davam edir. Bu qardaşlığı qoruyub, bu qardaşlığı saxlamaq. Mehribansılığı qorumaq. Ramazan ayı qardaş olmaq ayıdır, mehriban olmaq ayıdır. Eləcə də digər aylarımız. Vallahi onda görəcəksiniz ki, Allah Teala yer altı, yer üstü sərvətlərin açıb, nemətlərin bol-bol verir.
Allah subhanahu ve teala sizlere o kadar xeyir kapılarını, o kadar yaxşılıqları nəsib eləyəcək ki, sırf neye göre? Qardaşlığı qoruduğuza göre. Mehribansılığı qoruduğuza göre. O Qatada rahimahullahın yanına gəlir. Biri qardaşından şikayet edir. Deyir ki, bazarırsan əff elə bağışla. Bazarırsansa əff elə bağışla. Bazarmırsansa danışma mənə. Aydındır. Yani əgər sən küsməyi bazarmırsansa, demək bağışlamağı da bazara bilərsən. Əgər incimeyi, küsməyi bazarmırsansa, indi bağışlamağı da bazara bilərsən. Heç bir müsəlmana icazəli deyil ki, bir-biri ilə uzun müddət küsülü qalsın. Dəyərli qardaş, qəlbimizdə nə varsa onu təmizləməliyik. Ramazan ayı qəlblərin təmizləndiyi aydır. Sənin qəlbin bu ayda təmizlənməyəcəsə qardaşına qarşı mümkündür. O bir aylarda heç təmizlənməyəcək. Heç mehriban ola bilməyəcəksən. Yəni bu günlərim, əziz qardaşlar, kimin nöqsanı yoxdur ki? Kimin eybi yoxdur ki? Kim eybsiz qardaş axtarırsa, qardaşsız qalacaq. Görürsən ki, məsələn, 3 nəfər burada mehribandır, 5 nəfər orada, 6 nəfər orada. Elə bilir ki, bunda bərəkət var. Vallahi yoxdur bərəkət, xeyir yoxdur. Allah Teala buyurur ki, "Lə xayra fi kəsirin min nəcvahum." Onların danışıqlarının çoxsunda xeyir yoxdur. Yalnız 3 dənə danışığı oradan ayırır. İllə mən əmara bi sadəqatin əv ma'rufin əv islahun beynənnəs. Yalnız sədəqə verməyi, köməklik eləməyi tövsiyə edən danışıq, elanlar xeyirli danışıqdır. Yaxşı işlər görməyi tövsiyə edən danışıq, bir də qardaşların arasını düzəltmək üçün danışılan söz kəlmələr xeyirlidir. Qalan heç bir danışıqda xeyir yoxdur. Ona görə dəyərli qardaşlarım, bu cəmaatı qorumaq, mehribansılığı saxlamaq, görürsən ki, əksər qardaşlar deyir ki, neçə ildir elə bu qədərik, artmırıq. Artmırıq, təzə gələn yoxdur. Niyə görə dəyərli qardaşlarım? Çünki biz öz aramızda hələ qüvvəli deyilik. O bağlar möhkəmlənməyib. Vallahi, əgər biz möhkəmlənsək, qardaşlığı qorusaq, Allahın izni ilə bizim o qardaş olmağımız səbəb olacaq ki, kimlərsə hidayət olsun. Kimlərsə ibadətə başlasın. Kimlərsə imana gəlsin. Oruza gəlsin, sədəqəyə gəlsin, duaya gəlsin, namaza gəlsin. Ən əsası bax budur. Ona görə nə qırğınlığın varsa qardaşına qarşı, əff elə, bağışla. O Xalid ibn Validə bir nəfər gəlir, deyir ki, filankəs sənin haqqında belə-belə danışır. Filankəs sənin haqqında belə-belə danışır. Gör nə deyir, Xalid ibn Validə çox cəngavər, çox güclü sahab olub. Deyir ki, şeytan səndən başqa adam tapmadı ki, ha, mənlə qardaşım arasını vırsın. Ha? İndi Allah üçün öz halımıza baxaq. Gəlib birimizə deyilsə ki, Arif belə eləyib. Arifin belə hərəkətləri var. Ona deməkdən ki, belə şey danışma, belə şey yığışdır, qardaşınla arama girmə. Həqi, doğrudan, dayan, nə tür olur, bir dən ətraflı danış. O dəmdiyin doldurur. Hə, sağ ol, sür. Basır, knofkadı belə eləyirsən yuxarı, qrupa bir dənə məlumat. Xəbəriniz yoxdur qardaşlar. Arif bilirsiniz nə Arif? O rayona, bu rayona, o rayona pisə. Nə oldu? Nə əlvə keçdi? Yaxşı, bu gün insanları 3 gün, 4 gün, 5 gün, vallahi 6-cı gün bilsən insanlar necəsə. Bu cəmaatdan danışan adamdır. Allahdan danışan adamdır. Yaxşı, bu dünyanı yola verdin. Bəs qəbirdə nə olacaq? O fikirləşmisən heç? Sirat körpüsündən keçəndə nə olasın? Allahla huzurda dayananda nə olasın? Ona görə dəyərli qardaşlarım, nəsə sənə nəsə gəldi mi? Onu boğ, onu bastır yerə. Görəsən ki, vallahi, o problemlər düzələcək. Çünki sələflər deyirək, biz heç vaxt səbr eləmədiyimiz, səbr etdiyimizə görə peşman olmadıq. Nəsə gələ bilərsən, təmkinli ol, darıxma, araşdır. Yerinə çat, soruş, maraqlan, doğrudan mı belədir? Əgər elə dönsə, danışma. Elədirsə, mənə düzəlt. Əgər Allah bu deyilən şey varsa, bu ödəməyə deyir ki, sən o götür, gəl. Məsələn, Arif, səndə filan şey var, bəli. Hə, gözəl qardaşım, bunu düzəltmək lazım. Bunu qurtardı, oldu, bitdi. Harada yayılıb, yazılıb ki, sən götür nəyisə, xəbər elə ora-bura. Adını da qoyurlar ki, biz dəvəti fikirləşirik. Biz Allahın dinini fikirləşirik. Necə ola bilər ki, Allahın dini sənə əmr eləyir ki, onu göm, onu bastır, onu yayma. Bu hansı dinin sən qeyrətin çəkirsən, məzun maraqlıdır. Hansı dinin adını daşıyırsan ki, adın qoymuşsan ki, din əmr eləyir ki, bunu
elentelerinden hansı din? Hristiyanlık? Yahudilik? Hansı din? Güya sahabeler birbirinden ise görmürdüler mi? Kaçıp değillerdi Peygamber sallallahu aleyhi ve selleme. Yoksa birbirine nasihat edirdiler. Abu Bakır As-Sıddık'ın hadisesini bilirsiniz. O nece olur Sıddık adlanır. Demek müşrikler gelirler Muhammed sallallahu aleyhi ve sellem'in yanına. Deyir, bugün teze ne haber var? Allah Resulü sallallahu aleyhi ve sellem diyor ki, bugün haberim odur ki, ben gece Mescid-ül Haram'dan gittim Mescid-ül Aksa'ya. Orada namaz kıldım. Sonra da kalktım Miraç'a. Rabbimle görüştüm. Sonra da kayıttım evime, yatağıma. Bunların hamısı bir gecenin içerisinde oldu. Hakkı deyir. Nece olubsa. Onlar lağa koyurlar ki, böyle şey olabilmez. Neter bizim devine hele. 200 ay getdiğimizde sen neter gedmişsin? Hele üstte gel, Miraç'a da kalmışsan. Bunlar ne ayrılar, değerli kardeşlerim. İndi özlerinde savadı yok da, elimleri çatmır. Bilenleri çağırırlar ki, bilenleri, Yahudileri çağırırlar ki, görün doğrudan bu Mescid-ül Aksa'ya gidip, sual verirler kapısından, sütunundan, neçen kapısı var, neçen avuşkası var, Peygamber sallallahu aleyhi ve sellem bir deyir. Olduğu kimi deyir, diyor ki kardeş, düz deyir. Gidip, doğrudan da onun getirdiği yer Mescid-ül Aksa'dır. Ha, hemen o müşrikler deyirler ki, gelin bununla şeyhin arasını bırak. Gelin bununla şeyhin arasını bırak. Derhal kaçırlar şeyhin yanına. Şeyh de Abu Bakr As-Sıddık. Bilirsiniz bu ümmetin iki şeyhi var. Birincisi kimdi? Abu Bakr As-Sıddık. Sonra Ömer İbn-i Hattab. Gelin ki şeyh, ve sen kardeşin böyle deyir. Ki ben gece bu böyle hadisi oldu. Deyir ki, ben kardeşim deyirse, o deyirse düz deyir. Ne haber diye bu? Biz onu semadan gelen vahiyle her gün təsdiq edirik. Bu nedir ki? Değerli kardeşlerim, o müşrikler var, o haberi getiren adamlar. O bilirdi ki, Muhammed sallallahu aleyhi ve sellem yalan danışan diyoruz. El emindi. İndiye ne kadar kardeşliğimiz olur? Neçə ildir bir yerdik? O yalan danışan diyor. Necə oldu indi bir gün içinde yalancı oldu? Necə oldu bu bir anın içerisinde pis adam oldu? Ona göre değerli kardeşler, bak beledir. Müslümanın Müslüman karşısında böyle olmalıdır. Hatta vallahi o hadisini Peygamber sallallahu aleyhi ve sellem demesine bakmayarak bazı sahabeler, küsçüler dinlen bile imtina edilir. Görsen, doğrunu təsdiqləməyən de axırı belə olur. Hatta dinlen bile çıxanlar oldu. Az sayda ibadetten qayıtdılar. Biz elhamdülillah bu kardeşlik bağını korumaq, emaneti koruyup saxlamaq, Allah Resulü sallallahu aleyhi ve sellem ne kadar hadisler söyleyip Müslüman Müslümanın kardeşidir. Birbirinizi güdməyin. Birbirinize pahıllıq eləməyin. Birbirinizin qeybətin eləməyin. Ey Allah'ın qulları, kardeş olun, mehriban olun. Bir Müslümana digər Müslüman kardeşin alçalması günah olarak kifayətdir. Yani günah odur sənin üçün. Ve Allah Resulü sallallahu aleyhi ve sellem diyor ki, kim bir kardeşin güderse, eybin aktararsa, görün bu necə tezahürat edir. Ailesiyle neterdi, kimden oturur durur vesaire, güdür. Yani biri var gözünün qabağına çıxı, o hadiseye şahit olursan bu ayrı şey. Bu güdür, izzir. Deyir ki, Allah da o adamın eyblərini arkasıyla düşer. Sən kardeşi güdmürsən, Allah da sənin eyblərini arkasına düşer. Ya bu dünyada olabilsin yok. Qəbirde belə olmuş olsun sənin evləri Allah Teala açar. Ona göre bizim ərhamda mövqeyimiz qardaşlıqdır. Bir-birimizi güdməmək, casusluq eləməmək, mehribançılıq olmaq. Elhamda nəsə də bir hadisə şahid olanda gəlib Allah üçün nəsihət eləmək. Dinimiz nəsihət dinidir. Baxın Şeyh Fovzan Hafizahullah'a sual verilir ki, Şeyh, biri mənim yanımda Allah'ı söylsə neyim? Biri mənim yanımda Allah'ı söylsə neyim? Bir nəsihət elə. Tövbəyə çağır. Allah'ı söylemək olmaz. Belə bir iş əməlləmək olmaz. Aydındır. Qəbul eləsə nə gözəl. Qəbul eləməsə, artıq sən üstüyə düşən eləmirsən. Yolu keç davam elə. Hələ Allahı söyməkdirsə, bu ondan digər məsələlər nədir? Ona görə əziz qardaşlarım, ən birinci təmannam, ən birinci duam uca Allahdandır. Allaha dua edib, Allahdan istəyirəm ki, bu qardaşlığımız, bu cəmaatımız qorunsun, saxlanılsın. Həmişə mehriban olaq. Bir-birimizi Allah üçün sevək. Vallahi biz kardeşlerimizi öz eyvleriyle, öz naqisirleriyle sevmişik. Hansımızın yoxdur ki. Mənim de var, Məmmədin de var, hamımızın var. Ama esas olan bu cemaati koruyup saxlamaq. Deyir, Yahudiler
Müslümanların en çok o halına güfteyli, parttan partlama düşürler. Cemaat olmalarına. Bu cemaati korumak, bu cemaati saklamak, kardeş olmak ve eğer yeri varsa kardeşin bir hata elinde elinden tutmak. Deyir ki Peygamber sallallahu aleyhi ve sellem, kardeşin zalim da olsa, mezlum da olsa ona kömeli gele. Zalim da olsa, mezlum da olsa ona kömeli gele. Sahabeler deyir ya Resulallah, mezlumu bildik. Zulme məruz qalanı bildik. Zalıma köməkli nə tər olur ki? Deyir, zalıma köməkli qoru ki, onun əlindən tutub saxlayırsan ki, cəmaatla işin olmasın. Cəmaata əziyyət vermə. Otur yerində, aydındır. Bu da ona köməkli idi. Ona görə hətta, dəyərli qardaşlarım, hər iki tərəfə də nəsiyyət olunur. Həm günahı eləyənə, həm günah olunana. Fərqi yoxdur. Birin tərəfini tutsan, o biri tərəfi bıraksan, bu əhl-i sünnə vəl cəmaatın mövqeyidir. Ehl-i sünnə vəl cəmaat her iki tərəfində əlindən tutur, aranı birləşdirir, aranı mehriban edir. Və bizim dinimiz də mehribansılığa çağırır. Sülhə, əmnamanlığa, qardaşlığa çağırır. Allah subhanahu ve teala bizləri eşidib başa düşür, faydalanan qullarından etsin. O duanı, o zikri mütləq əzbərləyək. Vallahi biz bu duanı daima etsək, görəsən ki, qabağımıza qardaşımız çıxanda o öpüb bağrımıza basacaq. Allahım məğfir lil müminina vəl müminət والمسلمين والمسلمات اللهم müsəlman qardaş və bacılarımı mömin qardaş və bacılarımı bağışla onları əff et Allah subhanahu ve taala bizləri bu bağışlanma ayı olan Ramazan ayında bağışlasın bizi əff etsin və bizi Allah üçün bir-birin sevən Allah üçün qardaş olan və Allah üçün də nəsə əyriliyi nöqsan görəndə səbr eləyib nəsihət eləyib haqqı yaxşılığa tövsiyə edən qullarından etsin Allah taala hamınızdan razı olsun. Selamu aleyküm ve rahmetullah ve berekatuhu.